Avqustun 30-u dünyada baş verən silahlı münaqişələr, zorakılıq halları, miqrasiya və təbii fəlakətlər nəticəsində itkin düşmüş 100 minlərlə insanı yad etmək, onların ailələrinə dəstək olmaq məqsədi ilə əlamətdar gün kimi qeyd olunur. Həmin təqvim 2010-cu il dekabrın 21-də Birləşmiş Millətlər Təşkilatının Baş Məclisi tərəfindən təsis edilib. İtkin düşmək əsasən terror, siyasi müharibələr və ya diktatura rejimlərində insanların zorla qaçırılmasıdır. Çox təəssüf ki, hazırda zorla qaçırılma qlobal problemə çevrilib. Bugünün qeyd edilməsi hüquqları pozulmuş itkinlərin taliyi haqqında ictimaiyyətin maarifləndirilməsi məqsədi daşıyır. Ermənistan-Azərbaycan münaqişəsinin başa çatmasına baxmayaraq, münaqişə zamanı Ermənistan tərəfindən əsir və girov götürülmüş minlərlə soydaşımızın 3890 nəfəri hələ də itkin düşmüş şəxs kimi qeydiyyatdadır. Ermənistanın Azərbaycana qarşı hərbi təcavüzü zamanı Ermənistan tərəfindən bir çox beynəlxalq hüquq normaları, o cümlədən beynəlxalq humanitar hüququn tələbləri kobud şəkildə pozulub. Beynəlxalq İtkilər Günü üzv dövlətlər, bir sıra beynəlxalq və qeyri-hökumət təşkilatları itkinlərin taliyinə hər kəsin diqqətini cəlb etmək üçün müxtəlif tədbirlər keçirilir. Şahnum Qasımova, Rüfət Əzizov, Muğan TV.